Bəzən ayaqqabı alırıq. Kiçicik belə dörd künc, biraz da yastığa oxşayan, içərisində nələrsə olan. Həmişə olur ayaqqabı qutularının içində. Deyirik bu nədir, həmən götürüb atırıq. Amma deyirlər ki, onları atmaq olmaz. Niyə bilmirəm ki, baxaq görək onları niyə atmaq olmaz o paketlərə. Ayaqqabı qutularından çıxan bu paketləri atmayın. Yeni alınan ayaqqabı qutularının içərisində adətən kiçicik bəli paketlərdə xırda, salafan, muncuqlar olur. Belə, bəzən onlar belə dirilənib evə də düşür mənzilimizə yerə. Onları çox zaman istifadəsiz bilir atırıq. Halbuki gələcəkdə də lazım ola bilər. Oo, nəyə? Güclü nəm çəkmə qabiliyyəti olan bu silikon muncuqları işlətmədiyiniz yorğan döşəyin arasına qoyun. Nəmi alır. Əzizlərim, bildinizə nə edirəm? Ayaqqabıların qutuların içərisində olur. O bəzən görmüsünüz də yumru dənəciklərdir. Deyir, onları atmayın. Ev nəmdirsə, yorğan döşəyin arasına qoyun. Onu nəmi götürür, nəmişliyi. Evinizdə mismar, kəlbətin, açar, çəkic saxladığınız qutunuz varsa, dəmir alətlərinizin içərisinə bu paketləri atır. Paslanmanın qarşısını alır, əzizlərim. Ayaqqabılarınızın içərisində nəmişlik varsa, bu paketlərdən istifadə edin. İdman çantanıza, paltar şkaflarınıza, səyahət çamadanlarına da bu paketlərdən atın. Həm pis qoxunun qarşısını alır, həm də nəmişlikdən, küfdən qoruyur. Ooo! Silofan muncuqları hərdən bir yeniyə bilərsiniz. Bunun üçün onları bir boş qaba töküb mikrodalğalı sobada və elektrik sobasında 100 dərəcədə isidin. Sonra kağız salfetlərin içərisində saxlayın və eşitdiniz də, əgər evdə nəmişlikdirsə, yorğan döşəkdən nəmişlik qoxusu gəlirsə, onu onların arasına qoya bilərsiniz. Olur da mismar, kəlbətin nələrsə paslanır. Məhz onları, o dənəcikləri ora atın, onun qarşısını alacaq. Məndən bu qədər Sara Səfra Bahadırdan.